Sizce şəkildəki insan hansı komandanın azar çeşidi? Yapım Qarabağ. Yox, hayır. Azərbaycan klubudur ama Qarabağ deyil. Talış. Bilmem. Lənkəran. Meriç. Yox, hayır. Xəzər Lənkəran. Aha, bəli, Xəzər Lənkəran. Bəs siz hansı klubunu azar çeşidsiniz? Mən Qarabağ. Olar ki, sizin şəkilini çəkək, sizdən sonraki insana göstərək, o da təxmin edəsən. Səncə şəkildəki xanım hansı klubunu azar çeşidi? Qarabağ. Təkdə otdun. Kimə yaxınlaşırıq, hamı Qarabağ deyir. Bəs siz hansı klubunu azar çeşidsiniz? Beşiktaş. Olar ki, sizin şəkilini çəkim, sizdən sonraki insana göstərim. Olar. Siz də şəkildəki şəxs hansı klubunu azar çeşidi? Qarabağ. Xeyr. İpucu verim. Türkiyə futbol klubudur. Atın da birini. Hansı atasız? Beşiktaş atın bir dənə. Beşiktaş. Düz bildiniz. Bəs siz hansı klubunu azar çeşidsiniz? Qarabağ. Olar ki, sizin şəkilinizi çəkək, sizdən sonraki insana göstərək. Olar.